65 gündən artıqdır ki, Marinyol de Nərmanı küçəsi bir ünvanında yerləşən yaşayış binasının iki heyvanı uçub. Hadisə nəticəsində iki qadın həyatını itirmişdi. 26 iyun tarixində qeyd olunan ünvanında yerləşən binanın 5-ci mərtəbəsindəki mənzilin heyvanı uçaraq 4-cü mərtəbədəki mənzilin heyvanının da uçmasına səbəb olmuşdu. Hadisədən sonra Marinyol meriyası vətəndaşları meymanxanaya yerləşdirmişdi. Heyvanlar uçmuş binanın vəziyyətini Levan Samxaroğlu adına Milli Məhkəmə Tibb Ekspertiza Bürosu araşdırıb. Onların gəldiyi nəticəyə görə binada bərkitmə gücləndirmə işlərinin aparılmasına ehtiyacı var. Buna baxmayaraq, bina sakinləri yenidən öz mənzillərinə qayıdıblar. Akif Məmmədovun anası heyvanların uçması nəticəsində dünyasını dəyişib. O qeyd edir ki, bədbəxt hadisə zamanı evdə olub. Mən işdən qayıdanda təxminən saat 8:20 dəqiqə işləmişdi. Paltarımı soyundum və şortik geyindim. Anam paltarı sərmək üçün eyvana çıxdı. Mən isə mətbəxtə idim. Su içmək istəyirdim və səs eşitdim. Yuxarıda qonşu qız var idi. Bir ailə kimi idik və onun da səsini eşitdim. Gözümü açanda artıq gördüm ki, qız yerə yıxılıb. Onda anamı ümumiyyətlə görmədim. İndi düşünürəm ki, ola bilsin yuxudur. Meriyadan baş sağlığına gəlmişlər. Ondan sonra gəlməyiblər. Bir dəfə gəldilər eyvanı, evi yoxladılar. Nə isə yazıb dedilər ki, bir aya təmirə başlayacaqlar. Ancaq 2 ay keçib, ancaq işlərə başlanılmayıb. Akif bildirir ki, bina təcili surətdə təmir olunmalıdır. Çünki eyvanlardan başqa zirzəmi, pləkənlər və dam örtüyü də pis vəziyyətdədir. Dedilər ki, eyvan qəzəli vəziyyətdədir və heç kim bayra çıxmasın. Təmir olunana qədər heç kəs çıxmasın. Zirzəmi və dam örtüyü çox pis vəziyyətdədir. Dam örtüyündə də problemlər var idi. 5-ci mərtəbənin sakinləri deyirdilər ki, su damır və ona da təmir lazımdır. İndi mərtəbələr də çox pis vəziyyətdədir. Biz də çıxılmaz vəziyyətdə qalmışıq. Bilmirik ki, nə olacaq. Hər gün bu pləkənlərlə çıxıb düşürük. Ancaq biz də var. Həvva Məsiyeva da Nərmanov bir ünvanında yerləşən binada yaşayır. Təqaüdçü qadın bizimlə söhbət zamanı bildirdi ki, heyvanlar uçduqdan sonra ailələri mehmanxanaya yerləşdiriblər. Amma bir neçə həftə gözlədikdən sonra özləri qəzalı vəziyyətdə olan evə qayıtmağa qərar veriblər. Təxminən 2 ay burada qaldıq, yaxşı baxırdılar, yemək də verirdilər. Yemək evdəki kimi deyildi, amma minnətdaram ki, nə lazımdırsa verdilər. Yaxşı otaqlar idi, 2 aydan sonra özümüz güclə evə qayıtdıq. Çünki hər şeyimiz buradadır, geyim və əşyalarımız mehmanxanada deyildi. Uşaqlar da məktəbə getməli idilər və ona görə gəldik. Mer dedi ki, sentyabrdan başlayacaqlar, dam örtüyünü, eyvanları təmir edəcəklər. Amma hələ heç kim gəlməyib və necə yaşadığımızı soruşan yoxdur. Ən əsası odur ki, dam örtüyü və eyvanlar təcili surətdə düzəldilməlidir. Qış gəlir, soyuq və yağış olacaq. Baxın, eyvanlar necə pis vəziyyətdədir. Bayırda oturmağa qorxuruq, yuxarıdan daşlar tökülür. Marinyol merinin müavini Roin Dekanoidzi Marinyol radiosu ilə söhbət zamanı bildirdi ki, Meriya Nərmanov bir ünvanındakı binanın əsaslı təmir olunmasına qərar verməyib. O bildirir ki, binanın zirzəmi, pləkən, dam örtüyü, eyvanlar və fasadında işlər planlaşdırılır. Dekanoidzin sözlərinə görə, işlərin həyata keçirilməsi üçün tenderi yaxın gələcəkdə elan olunacaq. Bunun nəticəsində Nərmanov bir ünvanındakı binanın təmirinin nə zaman başa çatacağı məlum olacaq. Ona qədər isə sakinlər yenə eyvansız və pləkənlərin uçması qorxusu altında yaşamağa davam edəcəklər.